Səhəri bu səhərdə izləyən bütün tamaşaçılarımızı salamlayırıq. Bu günləri mətbəx rubrikası Xaçapuri Baku restoranındadır. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmiş bir daha. Çox sağ olun, təşəkkürlər. Bugünkü aşpazımız Ruslan bəy. Bu günləri nə hazırlayırıq? Bugünkü yeməyimiz yenə Gürcü mətbəxində olacaq. Adətən səhər yeməyini. Bu həftə biz Gürcü mətbəx elan eləmişik. Bugünkü yeməyimiz adı Çaşaşolidir. Çaşaşoli yeməkdir. Rəngli biberlerimizdir, yaşıl və qırmızı. Soğan, ağ soğan, adi, pomidordur. Gürcü ədviyyatlarda sarımsaq. Hər zaman kimi gürcü mətbəxdirsə, deməli gürcü ədviyyatı. Və ən axırda mal əti bulyonu əlavə edəcəyik və öz soslarımızdan istifadə edəcəyik. Və can ətindən istifadə edərək bu günləri dadlı, ləzzətli bir yemək hazırlayacaq. Başlayaq, buyurun siz yerinizə alın. Yağına istifadə edib, əti qovuracaq tavada, tərəvəzləri bir tavada, əti bir tavada. Ayrı-ayrı deməli, qovulur. Sonra bir yerə qatılandan sonra kərəyağı vurulur, sarımsaq və duz istiyot və gürcü ədviyyatlar. Onlar da biraz, necə deyirlər, Azərbaycanın buğlaması var, burada gürcülərinin buğlamasıdır. Ondan sonra sarımsaq vuruldu, suyu biraz gedəndən sonra bunu servis edə bilərik tam olaraq. Keçirik mətbəx hissəyə, bir-bir ərzaqlarımızı bişirməyə. Getdik? Getdik. Təşəkkür edirik biz sizə. Çox sağ olun Ruslan bəy və həmçinin Xaçapuri Baku restoranına təşəkkür edirik ki, bizim üçün belə yeməkləri hazırlayır, bizə şərait yarada çəkilişimiz üçün təşəkkürlər. Və biz sizlərlə sağollaşırıq. Növbəti yeməyimiz hansı məkanda olacaq və hansı aşbazda olacaq, hansı yemək olacaq onu məsələ növbəti rubrikamızda izləyib görə bilərsiniz. Hələlik sizə sağ olun, sabahınız xeyirli olsun.